Qormanı nətər bişirirlər? Qorma Tamaşası. Sovet dövründən bugünkü günə kimi Hə. razını qormalar var. Ay sağ ol. Çox adam o bəş elə bilir, bəş elə bilmir. Sovet dövrü biz qara qorma deyirlər. Qara qorma. Qara qorma deyirlər. Əsasda bu qorma yana İmişliyə məxsusdur. Bu İmişliyə məxsusdur. Yəni ən gözəli İmişlidə bişir. Başqa rayonlarda da bişirir. Mən demirəm, prosu İstəyən adamlar bugünkü günün qormanı super pişirə bilər. Bəli. Əgər Sovetdə pişirmirsə, o pişirə bilmir. hə, bu qardaş da sağ olsun, Allah kömək olsun. Bu qardaş da tələbəmdən ha bu. Mən tələbəmdir o. Sağ olsun. Yaxşı qorma. Qorma nehrə yağı ilə olur. Nehrə yağı ilə. Nehrə yağı ilə qara qorma deyirlər. Mən valla məyarada deyirlər İmişlinin qormasını tərifləyirsən. Valla bu başı çıxmayandır o deyə. Gəl bu İmişlinin bu qormalarını yesə, ağzına dad gəlsə, onu da deyər ki, bu həqiqətən bu oğlan elə düz çəkirmiş bu qormanı. 40-cı il işləyirəm mən. 40 ildir Yaqub. Bəli. Allah ölənlər üzrə rəhmət eləsin. Bu Elobiya həmişə xeyirxah bir işlər görürsünüz. Bu qardaş da sağ olsun, yaxşı iş görür. Sağ olun.